Şehir abadlaştırma işlerine verdiğimiz bütünün malın pulunu alabilmememizi. Gelememize bakmayarak hiçbir ilerleyiş yoktu. Pulumuzu alabilmedik. Xahiş edirəm, mən Mehriban xanıma müraciət edirəm. Bizim bu problemimizi öz nəzarətinə götürsün. Bizim bu problemdən qutarsın. Sumqayıt şəhər icra hakimiyyəti Zakir Fərəzov bizim pulumuzu vermir. Milyonlarla yeyinti var. Respublika prokurorluğu bu işi araşdırmır. Sumqayıt şəhər prokurorluğu bu işi araşdırmır. Düz bir ildir, bir il, sabah bir il tamam olacaq ki, biz orada iş görmüşük. Bir il müddətində biz verdiyimiz malın pulunu ala bilməmişik. Qardaşın dediyi kimi biz də işləni işləmişik, indi əmək haqlarımızı ala bilmirik. Sumqayıt şəhərində işləmişik, martın 16-dan başlamışıq, düz bir ilimiz tamamdır. Yəni biz dəfələrlə bu Sumqayıt şəhərinə gedib gəlirik, yəni bizi qəbul edən yoxdur, bizim pulumuzu vermirlər, bizim də bayram gəlir qabaqdan, bayram kestirməliyik. Yəni pul vermirlər. Hay bir gün, hay sabah biz gəlmişik, axırıncı ümid yerimiz prezident aparatı idi. Dəfələrdən olmuşuq burada. Yəni bizim də burada da deyirlər, gedin Sumqayıt şəhərində, Sumqayıt şəhərində sizə pulunuzu veriləcək. Yəni deyilir, ancaq vəd olunmur. Yəni bizim də məqsədimiz budur ki, bura yığışma əmək haqqımızı alaq. Biz də bayram keçirmək istəyirik. Bizim də yəni fəhli adamlarıq. Qazon, ağaclar vermişik Sumqayıta. Bunları dəfələrlə gəlmişik, bu prezident aparatının qabağında olmuşuq. Mehribanın qabılında olmuşuq bir dəfə, Sumqayıtda olmuşuq. Xeyri yoxdur, kimə nəsə deyirsən, elə bir ki, icra hakimi, Fazal müəllim. Elə bir ki, o Fazal müəllim deyildi ki, gəldi milləti yığdı, hamı qayıtdı, dedi ki, sən işini saxlama, axıra kimi vurur. Ancaq bir əməl yoxdur, hamı deyirdi, tələsməyin, yaxşı olar, nəyə yaxşı olar. Baxılacaq işə, hansı işə baxılacaq? Sabahları müharibədir. Biz onda bizi çağırıb tez gedə bilərik biz ora. İkinci qrup Qarabağ. Sumqayıt şəhərində işləmişik. Dəfələrlə prezident aparatına müraciət etmişik. Respublika prokurorluğuna müraciət etmişik. Korrupsiya idarəsinə müraciət etmədiyimiz orqanlar qalmayıb. Prezident aparatına gəldik bir iki dəfə məsul şəxslərlə görüşdük. Onlar dedilər ki, bizim Zakir Fərəzova gücümüz çatmır. Gedin ətəyindən tutun yalvarın. Növcəm bunlar Allahdır ki, yalvaraq, biz haqqımızı tələb edirik, material vermişik. Bir elə fəhlələrimiz işləyib, onların pulunu verə bilmirik. Bayram gəlib, bir ildir burada sürünür. Bu məmurlardan heç olmasa sıxışdırsınlar ki, bu fəhlələrin, işçilərin, material yəsilərin pulunu versinlər. Çox acınacaqlı vəziyyətdəyik. Evdə qala bilmirik, uşaqlarımız bax, pis gündədir, məktəbə gedə bilmirlər. Təmiz müflis olub getmişik. Bu iş adamlarına nə barədə köməklik eləyir eləsinlər. Bura yığışan vətəndaşların hamısının bir dənə xahişi var ki, bizim işə baxsınlar. 8 aydır işləmişik. 50 manat, 100 manat, 150 manat alırıq. Hamının alacağı var, hamının verəcəyi var, hamının problemi var. Bir belə bir millət süründürmək olmaz. Bir nəfər deyil, iki nəfər deyil. 500 nəfərə ki, mən xəyaldir. Biri gələ bilir, biri gələ bilmir. Xahiş edilir bizim səsimizi Mehriban xanıma çatırın. Kimə lazımdır ona çatırın, biz dərdimizi bilək, problemimizi bilək. Bir olmaz, Sumqayıt Bakı, Sumqayıt Bakı. İcra hakimiyyəti bura, nazirlik, nədir bu, səfirlik. Getmədiyimiz yerlər qalmayıb. Gedirik, bizi heç elə olur qəbul eləmirlər. Elə olur 100 manat, 50 manat. Gözünüzü populatiyim, siz nəyə sizsiniz bizdən? Bu cavabları alırıq. Buna nə qədər dözmək olar, neçə ay dözmək olar? 8 aydır biz işləyib vermişik. Baxıblar, qəbul ediblər. Heç bir nəticə yoxdur.